Çox təəssüf ki, son dövrlərdə Azərbaycana qarşı bir sıra qeyri-obyektiv qətnamələr qəbul edilib. Bunu Milli Məclisin iclasında spiker Sahibə Qafarova dedi. Ya bildiyiniz kimi bir sənəddə noyabrın 15-də Amerika Birləşmiş Ştatlarının Senatı tərəfindən qəbul edilmişdir. Bu 2023-cü il erməniləri müdafiə aktı adlanan bir sənəddir. Elə həmin gün Nümayəndələr Palatasının Xarici İşlər Komitəsinin Avropa üzrə alt komitəsində məlum dinləmələr də keçirilmişdir. Senatın aktında bölgədən könüllü getmiş erməni sakinlərin zorla köçürüldüyü iddia edilir. Bu, BMT-nin, Beynəlxalq Qırmızı Xaç Komitəsinin, BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığını və digər beynəlxalq təşkilatların rəylərinə tamamilə ziddir. Milli Məclisin Müdafiə Təhlükəsizliyi və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Ziyafət Əsgərov bu ilin 15 noyabrında ABŞ Senatında absurd teatr tamaşasının baş tutduğunu və bu teatr tamaşasında Azərbaycana qarşı çox qərəzli və heç bir əsası olmayan sənədin qəbul edildiyini bildirdi. 1992-ci ilin oktyabr ayında Azərbaycana deməli azadlığa dəstək aktı 907-ci düzəliş Azərbaycana tətbiq olunurdu. Və bu akt o vaxt qəbul olundu ki, 1992-ci il fevral ayında artıq Xocalı soyqırımı baş vermişdi. İndi təsəvvür edin, Azərbaycan işğala məruz qalmış bir ölkə, ərazisində Ermənistanın dövlət səviyyəsində Azərbaycanlara qarşı apardığı belə bir genosid siyasəti və həmin ilin oktyabr ayında, 1992-ci ilin oktyabr ayında 907-ci düzəliş qəbul olunur və orada qeyd olunur ki, bu sənəd Azərbaycana tətbiq olunmayacaq. Yəni, Azərbaycana yardım göstərilməyəcək. Gəldik 1993-cü ildə BMT 4 qətnamə qəbul elədi. Həmin 4 qətnamədə göstərilir ki, Ermənistan heç bir şərt olmadan qoşunlarını işğal olunmuş Azərbaycan ərazilərindən çıxarmalıdır. Sual olunur, burada haradadır məntiq? Bir tərəfdən 92-ci il düzəlişində 907-ci düzəlişi onunla əsaslandırdınız ki, o vaxtki Dağlıq Qarabağ Azərbaycan tərəfindən işğal olunub. BMT-nin 4 qətnaməsində isə göstərilir ki, Azərbaycanın torpaqları dərhal erməni işğalından azad olunmalıdır. Çıxış edən digər millət vəkilləri də ABŞ Senatının qərəzli aktını qınadılar. Təbii erməni diasporası var Amerika Birləşmiş Ştatlarının. Ancaq əsas məsələ bu deyil. Təbii seçkilər gəlir 24-cü ildə. Ancaq bu da ən əsas məsələ deyil. Əsas məsələ Azərbaycanın müstəqil siyasətinin aparılması və əsas məsələ regionda Amerika Birləşmiş Ştatlarının maraqlarını Ermənistanın destruktiv fəaliyyətinə göz yumaraq Azərbaycanın hesabını həll etməkdir. Bax, bir anlığa düşünün. 3 il ərzində Azərbaycan Ermənistandan faktiki Zəngəzur dəhlizinin müqaviləyə əsasən açılmasını tələb etmişdir. Ermənistan buna razılıq vermirdi. Azərbaycan müstəqil, yenə də müstəqil şəkildə ikinci variantdan, İrandan həmən dəhlizin açılmasından bağlı təşəbbüslərə başladı. Ümumiyyətlə, ABŞ Senatında keçirilən dinləmələr, ABŞ Dövlət Katibinin köməkçisi James O'Brien tərəfindən səsləndirilən absurd fikirlər, xüsusilə də bugünlərdə BMT-nin ən ali məhkəmə qurumu olan Beynəlxalq Ədalət Məhkəməsinin irqi ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi ilə bağlı konvensiya çərçivəsində Ermənistan Azərbaycana qarşı işi üzrə Beynəlxalq Ədalət Məhkəməsinin verdiyi qərar kontekstində də çox gülünc görünür. Bildiyiniz kimi, Beynəlxalq Ədalət Məhkəməsi məlum konvensiya çərçivəsində Ermənistanın iddialarını rədd etdi. Və indi ABŞ Senatı, o cümlədən ABŞ Dövlət Katibinin rəsmisi, Azərbaycana qarşı absurd fikirlər səsləndirir, güya Qarabağdan insanların zorla köçürüldüyünü qeyd edir. Bütün bunlar həqiqətən də ABŞ-ın regionla bağlı, ölkəmizlə bağlı iç üzünü, mahiyyətini göstərmiş olur. Müzakirələrdən sonra Milli Məclisdə ABŞ-yə qarşı bəyanat qəbul edildi.